Bazar günü Müsavat Partiyasının idarə heyətinin iclasında ölkə başçısı İlham Əliyevin səhhətində problemlərlə bağlı sosial şəbəkələrdə yayılan şayələr müzakirə olunub. Şayələrə görə məhz bu problemlərlə əlaqədar dövlət başçısı avqustun 24-dən bəri görünmür. Müsavat Partiyasının başqanı Arif Hacılı hesab edir ki, prezidentin sağlamlığı və əmək qabiliyyəti onun şəxsi işi deyil və hakimiyyət cəmiyyətə bu mövzuda dəqiq və aydın məlumat verməlidir. Əslində bu çox ciddi bir məsələdir. Yəni burada zarafatlıq bir məsələ yoxdur. Çünki Azərbaycan 10 milyon əhalisi olan bir dövlətdir və bu dövlətdə siyasi proseslərə təsir imkanları olan, faktiki olaraq hakimiyyətin bütün rüçaqları əlində olan şəxsin uzun müddət görünməməsi və onun öz fəaliyyətini icra edib edə bilməməsi və ya onun səhhəti ilə bağlı hər hansı bir məlumat verilməməsi bugünkü avtoritar rejimin mahiyyətindən doğan bir məsələdir. Ona görə biz bu məsələni qaldırmışıq və hesab edirik ki, məsələlərlə bağlı Azərbaycan cəmiyyətinə dərhal məlumat verilməlidir. Düzdür, yeni Azərbaycan Partiyası icra katibinin mavini Siyavuş Novruzov məsələlərdən bağlı öz fikirlərini açıqlayıb, ancaq o özü açıqlamasını rəsmi adlandırsa da biz bunu rəsmi açıqlama kimi qəbul edə bilmərik. Rəsmi açıqlama Prezident aparatı tərəfindən ola bilər, Prezidentin mətbuat xidməti tərəfindən ola bilər və ya Prezidentin özü tərəfindən ola bilər. Yəni, açıqlamalar bu şəkildə verilərsə, biz bunu rəsmi açıqlama kimi qəbul edə bilərik. Ancaq günü-gündən bu məsələlər böyüyür və gərginlik artır, müxtəlif fikirlər yayılır, şayələr yayılır. İndi də Rusiya Təhlükəsizlik Şurasının katibi Nikolay Patruşev Bakıya gəlir. Təbii ki, bu da narahatçılığı və gərginliyi biraz da artıran amillərdən biridir. İctimai diqqət mərkəzində olan adamların müəyyən dövr görünməməsi dərhal suallar yaradır. Ancaq mənə elə gəlir ki, İlham Əliyevin proseslərdən kənarda olması və onun öz səlahiyyətlərini hal-hazırda icra etməməsi barədə fikirlərin bu qədər çox yayıldığı başqa bir vaxt olmayıb. Yəni, təbii ki, əgər məlumat verilmirsə, məsələlər gizli saxlanılırsa, müxtəlif versiyalar, müxtəlif şayələr yaranacaq. Yəni, hakimiyyət bunu bilməlidir, bunu nəzərə alaraq mövcud vəziyyət barədə ictimaiyyətə məlumat verməlidir. Müsavat Partiyasının tələbi də bundan ibarətdir.